Azərbaycan şəxsiyyətinə salam. Hərbi qənimətlər parkındayıq və bu parkda döyüşçülərlə danışmağın ləzzəti başqadır. Və hər dəfə mən bu Qarabağ müharibəsində döyüşmüş və qalib gəlmiş hərbçilərlə üzbəüz oturanda etiraf edim ki, utanıram. Ən sadəsi ona görə ki, onlar döyüşüblər, mən isə yox. Və ona görə də məhz həmin şəxslərlə burada Hərbi Qənimətlər Parkında danışanda verəcəyim suallar bəlkə də daha çox sadəlik görsənə bilər. Amma etiraf eləmək lazımdır. Qalib döyüşçülərlə danışmağın, onlardan məlumat almağın hər gün, hər saat vacibliyi mütləqdir. Qazilərimiz Hərbi Qənimətlər Parkında real intervjuda Şahin Babay və Mehman İbrahimovdur. Hər ikisi 2-ci Qarabağ müharibəsində döyüşüb. Hər vaxtınız xeyir. Birincisi, çox sağ olun ki, döyüşmüsünüz, çox sağ olun ki, bizi qalib eləmişsiniz. Necəsiz, vəziyyətiniz necədir? Salamatçılıq, lap yaxşı. Mehman, Şahin, birincisi maraqlıdır, hər biriniz hansı istiqamətlərdə döyüşmüsünüz? Mən 4-cü Ordu Korpusunun ensaylı hərbi hissəsinin elə bir Füzuli-Xocavənd istiqamətlərində gedən döyüşlərdə iştirak eləmişəm. Füzuli işğaldan azad ediləndən sonra onun Xocavənd istiqamətində döyüşlərdə Noyabrın 7-si sağ ayağımdan yaralandımı. Amma belə desək, qorxu var idi. Yəni, onu heç kim deyə bilməz ki, məndə qorxu yox idi. Amma qürur hissi insanı qoymurdu, arxaya qayıtsın, ya döyüşdən qaçsın. Yəni, hətta biz orada Bərdəyə atəş açılanda, Gəncəyə və yaxud digər şəhərlə atəş açılanda, onu eşitəndə, uşaqların körpələrin ölməyini eşitəndə, onda bizim gözümüzü qan tutmuşdu. Heç nə görmürdü. Ancaq qalib gəlmək irəli. Mehman, sən necə? Mən 3-cü Ordu Korpusundan xüsus əməliyyat təbrimdə olmuşam. Yəni, sentyabr ayın 29-undan könüllü olaraq orduya qoşuldum. Və oradan da Kəlbəcər, Füzuli, Cəbrayıl, Xocavənd istiqamətdə döyüşlərdə iştirak elədim və Xocavənddə gedən döyüşlərdə noyabr ayın 6-sında iki ayağımdan, qolumdan yaralandım. Yəni, qardaşımızın dediyinə qüvvət, yəni mən də həmin vaxt, döyüşlər vaxtı, yəni qorxu hər bir insanda var idi. Sadəcə olaraq biz yalnız istəyirdik ki, bu torpaqla ağlaq canımız qutarsın. Bir dəfəlik, yəni bilək ki, Azərbaycanın xəritəsi pütövdür, qartalımız pütövdür. Dəmir yumruq olaraq Ali Baş Komandamızın səyi nəticəsində, siyasəti nəticəsində etdik torpaqlarımızı aldıq. Yəni, bu ilə də qürur duyduq. Bugünkü gündə də gətirdiyim Ural avtomaşın buradadır, ermənini. Özün gətirmişsən. Bura yox, Füzuliyə gətirmişəm. Xocavənddən Füzuliyə qədər özüm gətirmişəm. Bax, elə bir yerdəsiniz ki, burada olan texnikanın hər biri sizə qarşı döyüşüb. Bəlkə də bu artilleriya, bu BMP-lər, bu tanklar, topların hər biri bəlkə də sizə, hələ bilmək olmaz, bəlkə də sən, bəlkə də bu top yaralıyır, bilmək olmaz. Və bütün bunların əhatəsində oturmaq, bütün bunların hamısına baxmaq, orada hansı gözdən baxırdınız düşmən texnikasına və bura artıq gəlib Bakıda Hərbi Qənimətlər Parkında bu texnikaya necə baxırsınız? Orada elə idi ki, o texnikanı uzaqdan da olsa görmək olmurdu. Arada kilometrlərlə bəlkə də uzaqdadır. Amma yaxınından keçəndə əyilirdim. Birdən biri atar, birdən biri mərmisinin içində olub partlayar, hər şey ola bilir, topdur. Silah da bilmək olmur o silah. Amma indi burada fəxr hissi ilə rahat baxırsan ki, yəni, bu ucu onlarda deyil, bizdədir. O məhv edilib, yararsız vəziyyətdədir. Rahat da oturur o, baxır. Parka girən kimi nə hiss elədin? Yəni, zəfər hissini, qələbə hissini. Hələ bu hissi mən evimdə, öz evimdə yaşamamışam. Birinci dəfədir gəlir. Birinci dəfədir bu hissi yaşayırdım. Mehman, səndə necə oldu? İçəri girən kimi nə baş verdi? Mən görürüm, dərhal sən içəri girən kimi keçdin irəli. Keçdim, əraziyə baxdım. Döyüş yoldaşlarımızdan biri var idi, Tural. Burada bir tank vurmuşdu, tank da oradadır. Getdim, birincünə baxdım, 725 nömrəsi var üstündə, birincünə baxdım. Sonra belə ərazinin gəzəndə öz gətirdiyim maşını gördüm. Şəhidlər yadıma düşdü. Belə qürur hissi duyuram, şəhidlər. Yəni, şəhid anaları var olsunlar. Biz olan həmişə, biz də olan evladıyıq. Yəni, elə qürur hissidir ki, ömrü boyu, 35 yaşım var, 35 ildə mənə belə hiss çəkilməmişdi. Dedin ki, Uralı gətirmişsən. Bəli. Nə baş verdi, necə gətirdin? Mənə maraqlıdır o. Biz 5 gün mühasirədə qaldıq Füzulidə. 5 gün mühasirədə qaldıq, qrup komandirim Orxan başlayıqdan.
Orxanla bir yerdə seylədik. Mən Naxçıvansk oxumuşam, azdan çoxdan hərbidən anlayışım var. Yəni elə plan qurduq ki, 14 nəfər şəxsiyyətimiz də və erməninin həmin Ural avtomaşınını da erməni zərərsizləşdirib, Ural avtomaşını götürüb arxaya, yəni biz qayıdıb şəxsiyyətin yanına gəldik ki, mühasirədən çıxdıq. Deməli, mühasirədən çıxmağımız azmış kimi hələ bir maşını da götürüb gəlmişsiniz. Maşınlarındır. Erməni öz maşınını, yəni biz mühasirədən çıxdıq. Sadəcə 5 gün ərzində bizim rabitə əlaqəmizi etmişdi, əlaqə saxlaya bilmirdi. O məqsədlə. Və maşını maraqlı da, sən niyə görə mənim, özümə həqiqətən çox maraqlı gəlir. Maşına minəsən və gətirib təhvil verəsən. Bəlkə də orada qeyri-adi heç nə yoxdur. Amma mənim üçün bu həddən artıq qeyri-adi bir şeydir. Maşının təkərini partladı. Təkərini partladı. Belə buraxmış təkərlə gətirdi orada. Həqiqətən. Təkər partlaq vəziyyətdə gətirdi. Orada da bizdə MTT bölüklər. Gətir təhvil verdi orası, təminat gətirsinlər. Sonra bizi təzdən qabaq edəndir. Və həmin o düşmən maşını başladı sizi təmin eləməyə. Bəli. Həmin düşmən maşını bizə təminat gətirdi. Şahin, hansı qoşun növündə idin sən? Milli ordu. Yox, ya artilleriyaçıydın, sniper idin, piyadada idin. BTR-in içində ondan sonra piyada gəzməyə başladı. Bizim BTR-lər zərəsi al gəlmişdi. Mən niyə görə soruşam? Sən çünki bura gəlir dedin ki, bəs burada vırdığımız texnikalardan var. Bizim arxadan vırdığımız, bizim elə bil minamyotlarımızın vurduğu artilleriya bizim qabağımızda partlayır. Hə. Tanklar. Elə, məsələn, burada texnikalar var ki, məsələn, yaxşı vəziyyətdir, saz vəziyyətdir. Onlar bizi görən kimi qoyub qasırlar. Eynən də turbo dizel satko var burada. Həmin satkonu biz tutmuşduq. İlanda, Füzulidə İlanda var. O altında elə bir erməni qaçmaq istəyirdi bizdən. Hamısı qaçmışdılar. Bir tək-tək qaçırdı. Onlar qaçmaq istəyəndə bizə 100 nəfər, 90 nəfər adam onu başladı vurmağa. O düşüb qaçanda qaça bilmədi. Əlimizdən qurtulamadı. Həmin satko ilə bizim təminatımızda yerinə gəldi. Eynən də qardaşın dediyi kimi Uralına. Onların tankları ilə biz irəliyirdik. Onların tankları yedi, arxasında biz gəlirdik. Deməli, düşməndən ələ keçirdiyiniz qənimətlər sizin özünüzü ağıllı başlı mən belə başa düşdüm bir xidmət göstərib nə qədər. Və əslində qalsın siz Azərbaycanın tarixində tamamilə yeni bir səhifəni açdınız. Yeni bir səhifəni başladınız yazmağa və əla da yazmışsınız. Necə fikirləşirsiniz? Bax, belə bir, mən düz baxdım internetə nə qədər axtardım. Sırf belə təyinatlı bir park, hərbi qənimətlər parkı hələ ki tapa bilməmişəm dünyanın başqa ölkələrində. Düz ola bilsin var, amma mən hələ tapa bilməmişəm. Necə fikirləşirsiniz? Bu tip park bizə nə verər gələcək üçün? Bütün dünyada ilk oldu. İlk biz olmaq o böyük bir şeydir. O his, o sevinç hissi böyük bir şeydir. Necə fikirləşirsən Məhmud? Ya dünyada birinci yerdir də bu. Yəni birinci dəfədir ki, belə hərbi qənimət parkı yaradılır. Sağ olsun Ali Baş Komandançı bu fikrə gəldi, bu qənimət parkını yaratdı. Yəni bizim də əməyimiz itmədi. Yəni nə vaxtsa biz bu yollardan keçəndə gəlib görəsiniz ki, biz gətirən maşınlar, tanklar, BTR-lər hamısı burada muzeydədir, parkdadır. Yəni bizim gələcəkdə evladlarımız da gəlib baxıb fəxrliyəsdə öz valideynləri ilə, yəni ataları ilə, əmləri ilə. Yəni ömrü boyu bu yaddan çıxılmayasınız da. Mən belə başa düşdüm subaysınız ikinizdə. Sən yox, balacalar var. İki dənə. Və Allah saxlasın, onları necə fikirləşirsən, bura gətirib, onlara buranı göstərmək necə ola bilər? Yəni gətirib göstərmək istəyərəm ki, baxın, yəni Azərbaycan, tək mən yox, bütün Azərbaycan ordusu. Yəni Azərbaycan ordusunun əməyidir. Bax, əl əməyidir. Həm əl, həm də ki, beyin. Beyin, bəli. Şahin, neçə gün döyüşdün? Düz hələ yaralanan məqama qədər mən o tərəfə deyirəm. Sentyabrın 27-sindən döyüşmüsən? Noyabrın 7-sinə kimi. Lap sonda olub da. 40-40 gündən. Hə, lap sonda. 2-3 gün çatmayıb ki, qələbə gününə çatdırasan, yaralanmışsan. Həmin günlər ərzində ümumiyyətlə təsəvvür və gətirə bilərdimi? Ümid, inam, bax, bunlar necə? Mən ümidim orada təkcə Allaha idi. Allah qoruyursa, axıra zaman qoruyacaq. Qələbəni nəzərdə tuturam. Qələbəyə bax, hər dəfə irəli getdikcə nə düşünürdün? Mən fikirləşirdim, ucu qutarır. Həmişə sevinirdim ki, bir damızı qalır, bir damızı məsafə qalır. Yəni, Füzulidə olanda hələ 4 kilometr demişlər bizə, 4 kilometr nədir? Tez qaçıb qutarım olaraq. O his var idi ki, məndə biz zəfər hissi salacaq. Çünki ordu ilə elə güclə
hərəkətə girdik onların üstlərinə. Onlar silahlarını atıb qaçırdılar. Silahlarını, texnikalarını, burada gördüyümüz o qədər texnika var, hamısını atıb qaçırdılar. Döyüşün ən maraqlı məqamı, bu neçə günkü döyüşünə, ən maraqlı yadında qalan nə olub? Onların qərargahında bir dəyə erməni tutmamız, yaralı erməni. Onlar 24-25 nəfər olublar o şey. Hamısı qaçıb bunu qoyublar oraya. Onu götürmürlər. Biz onu tutanda o da əslən başqa yerdən olduğunu dedi. Rus dilində danışırdı. Amma erməniyəm, sizlə müharibəyə gəlmişəm dedi. Həmin vaxt mən su içəndə gözləmiş ışıldandı. Ondan sonra dedim ki, qabağımızda dayanan olmayacaq. Mehman, sənə necə? Ən yadında qalan hansısa bir döyüş məqamı? Ən yadında qalan Ulyan dağdaydıq biz. Füzuli də Ulyan dağda. Məsələn, həmin vaxtı bir erməni gəldi, artist deyirdi. Uzaq məsafədə, ardasa 200-300 metr aralıdır. Başlayırdı özün ki, yaralı kimi aparmalı. Bizdən maxillərdən bir nəfər var idi, müddətdən artıq əsgər. Babayı Vüqar. O qaçdı həmən yaralının üstünə, elə bildi öz əsgərimizdir. Amma gördü ki, ermənidir. Erməni həmin vaxtı koordinat vermək istəyirdi. Başladı durub qaçmağa həmən erməni. Və Vüqara tapşırdıq ki, üstünə getmə, arxaya qayıt. O həmin vaxtı erməni. Orada koordinat verirdi. Yəni onların belə tülkülükləri var idi. Tülkü hərəkətlər belə. Nə bilim. Minamyot ərazilərini zəbt eləmişdik biz onların deyib həmin ərazini götürmüşdük. Orada sürpriz, yəni əl qumbaraları ilə gözə görünməz yilka vasitəsi ilə, nə bilim, troslarla bizə sürprizlər hazırlamışdı. Yəni elə şeylərini görürük. Postlarında kamera ilə nəzarət edirdilər özlə ərazidə. Yəni biz Mən şəxsən silahım pilomiyot idi, PK el arasında deyirlər. Biz onların üstünə əl silahı ilə girdik, onlar tankla, BTR ilə gəldilər, təsəvvürləyin. Bir də yüksəkliyin adını demirəm, Xocavənd istiqamətdə biz yüksəkliyə qalxdıq. Gördük, hərbi biz tərəfə gəlir, mülkləri qaçır Xankəndi tərəfə. Yəni, belə, bunlar hamısı gözümüzdə idi. Onların düşündüyü şey, əl şeylərə qoyub gedməkləri. Məqsədi o idi ki, elə bilirlər təzdən qayıdacaqlar. Amma qismət olur. Şükür Allah bizə qismət oldu. Elə məqam olurdu ki, fikirləşirdin ki, vəssalam mənimki hələ bura qədərdir. O yaralananda baş verdi sən. Ancaq yaralananda oldu. Amma sonra özüvə gəldim və başa düşdüm ki, həyat hələ davam edir. Düz indi başa düşürəm ki, yaron elə də yüngül yara deyil, ağır yaradır. Ayağımda defektlik var. Sümüydə, əzələdə, ətdə. Amma bundan sonra, düzdür, mən inanmıram ki, hansısa hərbi əməliyyat olsun. Amma yenə də həmin o döyüşü, həmin o qələbəni, qalibiyyəti, zəfəri görən bir şəxs kimi səndən eşitmək istəyirəm. Baş versə, nə inəcəksən? Yenə müharibə olsun. Yenə gedərim. Heç nəyə baxmadan? Heç nəyə baxmadan. Yəni, ayağımın axsımağına da baxmayaraq, yəni, qaçma məhdudiyyətim olmağına da baxmayaraq, yenə də gedərim. Döyüşdə də belə sakit idim, belə sakit danışırdım. Həmşəyini. Yox, mənə bilsə niyə bu çox maraqlı? Mən bir qayda olaraq döyüşən adamları daha çox mehman kimi təsəvvür edirəm. Amma sən tamam başqa bir formada bir-birin. Mən içində danışmaq çox xoşdur. Onu deyirəm. Və döyüşəndə necə? Hər halda döyüşəndə adam içində döyüşmür axı, daha çox çölündə döyüşür. Döyüşəndə əlbəttə ki, nə gəldi? Güldə ilə qarışa geydi. Sən necə mehman, həqiqətən necə fikirləşirsən? İnsanın bu döyüşü olması onun özündən, fiziki görkəmindən, yoxsa ki, daxilindən asılıdır? Həm daxildən asılıdır, həm də ətrafından biraz da güc toplayıb gedirsən. Yəni, biz şəxsən Ali Baş Komandandan və yaxud da öz əsgərlərimizdən, bir-birimizdən sözü bir yerə qoyduq, Allah-u Əkbər deyib döyüşə girdik. Yəni, o fikirləşirdik ki, yəni, ölsək də qanımız bu dövlət üçün, Azərbaycan xalqı üçün halal olsun. Yəni, Xalqımızdan bu gücü götürüb biz getdik döyüşə. Bu gündən sonra yenə də Allah uzaq eləsin, nəsə bir şey olmuş olsa, yaralarıma baxmayaraq da yenə də canla başdan gedərəm. Mən gedəndə heç valideynimə bildirməmişdim. Yaralanandan sonra bildilər ki, mən döyüşdə olmuşum. Allah hamd olsun, ya bilmirdilər. Alladırdın həmişə? Həmişə alladırdım. İşləyəm, onlar rayonda qalır, mən Bakıda tək qalırım. Ya uşaqlarım da rayondadır. Həmişə deyirdim, Bakıdayam, belə elə. Yaralanıb gələndən sonra Füzulidən dedilər, Oğuz'a aparıq, məhsdən şəkiliyəm. Sevindim ki, yaxındır da, heç olmasa gələrlər. İki gün keçəndən sonra bildim ki, mən Oğuz rayon xəstəxanasındayım, gəlin ora. Gəldilər ora. Yəni, ona qədər bildirməmişdim ki, mən haradayım, nəyəm, belə. Çünki döyüşə könüllü getmişdim. Nəsim rayon səfərbərlik idarəsinin rəisi ilə, yəni, deyil, sənin 35 yaşın var, iki uşaq atasısın, dedim, yox, mən getmək istəyirəm. Getməliyəm.
getdim də həmən gün. Həmlə yazısı görürəm formada. Şəmkir həmləsi, cənab prezident Ali Başkomandan da həmlə qruplarını bildirdi, həmlələr kimlərdir. Mən həmin o həmlə hücum qruplarının üzvü biri də sənsə. Bizim kapitan Şirinov var idi, kapitan tabur komandirimiz. Yəni onun savadı nəticəsində, bugün üçün də bəlkə də mən də buradayım, mən döyüş yoldaşlarım da buradadır. Bizdən qabaqçılar 44 şəhid vermişdi bizim taburumuz. Amma bizim qruplaşma, qrup 15 şəhid verdi. 15 şəhid verdi. Yəni hamımız da həvəslə belə şəhid olmağa da hazır idi. Düzdür, ölmək üçün getməmişdi, öldürmək üçün getmişdi. Amma baxma da düşmənin hər hansısa bir tərəfdən atılan mərmisi, bir sürpriz mərmilər nəticəsində ölüm ola bilərdi. Bizi iş növbədə saxlayan Allah oldu, sonra da komandirimiz kapitan Şirinov. Şahin, subaysa mən belə başa düşürəm və mən o mehmanla o barədə bir balaca danışdıq. Amma buna baxmayaraq qohumlarda balaca uşaqlar, cavanlar, böyüklər var. Onlarla danışanda hansı bu müharibə ilə bağlı 100% bilirəm ki, gəlib səndən hər dəfə soruşurlar indiyə kimi. Məsələn, qonşularımız da olur, qohumlar da olur balaca uşağı gətirəndə. Nə deyirlər, canlı qazidir, bax, canlı döyüşçüdür. Televizorda görmədi, burada gör. Mənə də qəribə gəlir. Mən yatsam, elə deyim də, yuxuma girməzdi ki, mən nə vaxtsa müharibəyə gedəcəm. Amma həmişə istəmişəm. Buna anam şahiddir ki, mən həmişə demişəm ki, mən müharibəyə istəyirəm gedəyim. Erməni kimdir ki, bizim torpağımızda oturub? Adını çəkməyə belə pis biləm özümə. Kimdir ki, o bizim torpağımızda oturub, ora bizimdir. Yəni, nənədən, babadan biz elə işitmişik ki, yəni Azərbaycan bütöv olub. Hətta Ermənistan deyilən bir ölkə olmayıb. Yerevan da İravan xanlığı olub. O da bizim olub, hamısı tarixə nəzər salanda. İndi vəziyyətsiz necədir? Müharibə bitib. İndi müharibədən sonra necə yaşayırsınız? Nə edirsiniz? Nə ilə nəfəs alırsınız? Yaxşıdır belə. Çox sağ olsun Nəsim rayon üzrə hakimiyyəti müharibədən qayıdandan sonra işlə təminlədi. Tək məni yox, Nəsim rayonunda olan bir çox qazını. Yəni şəxsən məni JK belə mənzil istismar sahəsinə işə qoyub. Yəni sağ olsun, var olsun, ömrü boyu belə dövlət içində işləməmişdim. Müharibədən sonra yəni rayonda ən çox medal alan mənəm, 7 medalım var. Yəni, onun üçün və yaxud da yaralanmağım üçün nə yaxşı, öz insanlıq xatirinə nə yaxşı işlə təminlədi. Bugün üçün də işləyirəm. Səndə necə Şahin? Vəziyyət qaydasına düşür, əvvəlki həyata qayıda bilirsən? Hələ ki. Hələ də beynin oradadır. Hələ də orayla yaşayırsan. İkinci biri deyiləm, sadəcə qisaslı biri var. Yəni, mənim istəyim ancaq ona artilleriyasını, toplarını, tanklarını məhv eləmək idi. Yəni, çünki uşaqları nəsə olmalı. Özümüzə deyirdim, nəsə olmaz biz, böyüyücük. Nə də olsa bir damca da dünyanı görmüşəm, onlar hələ isini görmürlər. Onlar ona görə məhv eləmək istəyirdim, yarıda qoydular. Onu da elədi. Bu dəfə inşallah, yəni olsa əgər, bu da bir gedim onlar. Hamısını məhv eləmək lazım. Minnətdaram sizə, Şahin Mehman, Allah can sağlığı versin. Uğurlar hər birinizə. Çox sağ olun. Həqiqətən də mən sizin elədiyiniz bu tamam başqa aləmdir. Uğurlar. Çox sağ olun. Şahin Babayev və Mehman İbrahimov, qazilər bugün Real İnterviyyədə idi və məhz Hərbi Qənimətlər Parkında məhz onların əməyinin bəhrəsinin ətrafında danışırdıq. Məhz buradakı texnikaların hər birinin məhvində və bura gətirilməsində, qənimət olaraq ələ keçirilməsində, təkcə buradakı texnika yox, ümumiyyətlə, hər bir Azərbaycana gələn hər bir texnika ilə bağlı hər bir əskərin əməyi, zəhməti var. Və məhz onların müqabilində biz bugün elə burada söhbət eləyə bilirik. Salamat qalın, əsas odur.